Bax, məsələn, elə bu müharibədə bizə neçə illər təlqin olunurdu ki, düşmən güclüdür, onun arxasında filan, filan, filan. İnanın, çox sabun köpüğü kimi bir şeydir. Yəni, döyüş ruhu olan, yüksək əhval ruhiyyə sahib olan millətin qarşısında düşmən sarsılır, deyana bilmir. Bir xüsusi təyinatlardan bir zabit mənə səs göndərmişdi, səs yazısını öz və xahiş elədi ki, bunu səsləndirim. Mənə çox xoşdur ki, bizi dinləyirlər və onlar haqqında danışmağımızı istəyirlər. Söhbət onların özündən getmir, özü deyir ki, heç mənim tanınmağıma ehtiyac da yoxdur. Amma deyir, doğrudan da siz oradakı danışırsınız, döyüşün bütün mərhələlərində Allah zuhur eləyir, deyir, siz necə onu orada ola bilirsiniz ki, biz burada onu hər gün hiss eləyirdik, Şuşada da hal-hazırda. Deyir, Allahı gözümüzlə görürdük sanki. Sonra mühasirəsindən danışır, deyir, Laçın koridorunu bağlamaq üçün, Şuşaya getmək üçün biz hücuma keçəndə 300 nəfər pusquya düşdü. Dedi, xahiş edirəm bunu səsləndirin, orada insanlar bilsin, bütün dünya bilsin ki, biz haqqıq. Pusquya düşdü, deyir, həm önlən, həm arxadan aramsız bizə tərəf ateş açırlar. Biz də oturduq yerə, neçə şəhid verdi, yaralı oldu orada. Biz əmr olmuşdu ki, siz döyüşə orada girməyin. Çünki orada döyüşə girmək lazım deyildi, məsləhət deyildi, məqsəd uyğun deyildi. Onlar deyir, aramsız olaraq atır və biz dayanmışıq, nə önə gedə bilirik, nə arxaya. Heç arxaya getmək fikrimiz də yoxdur. Deyir, bizim beynimizdə bu vardı, ya ölüm, ya Şuşa, başqa bir fikrimiz yox idi. Ondan sonra deyir ki, bizə komanda gəldi ki, qalxın və Allahu Əkbər qışqırın. 300 nəfər insan deyib, birdən qalxdıq Allahu Əkbər təkbir deməklə gördük ki, hava dəyişdi, deyib, mən namaz qılan adamam, indiyə qədər elə şirin Allahu Əkbər deməmişdim. O təkbiri deyir, ömrümün axırınacan unutmayacağım. O elə bir təkbir idi ki, Allahı görə Allahu Əkbər deyirdi, sanki Allah qarşımızdaydı. Deyir, heç bir ibadətimdən o qədər ləzzət almamışdım ki, o təkbirdən aldın. Deyir, biz təkbir qışqırdıq, bir gördük ki, ateş səsi kəsildi. Üzüm elədi, gördük ki, postda heç bir düşməndən bir nəfər də qalmayıb. Görsən, Allah deyir ki, siz iradə eləyin, düşmən qaçacaq. O acizdir, bu bütün müstəvilərdə belədir. Hər yerdə belədir. Ondan sonra deyir, mən ona dedim ki, xalqın boynuna haqq qoymuşsunuz, bizim boynumuza haqq qoymuşsunuz, dedim, bizim heç bir haqqımız yoxdur xalqın boynunda. Biz 1000 canımız olsa, o xalqa qurban verməyə hazırıq, səs yazıları məndədir. Dedi ki, biz hazırıq, biz, heç kəsin bizə borcu yoxdur, biz 1000 canımız olsa, necə İmam Hüseynin səhabələri deyirdi, bu xalqın yolunda verməyə hazırıq. Ondan sonra dedi ki, bizim əbəlfəzimiz var, bizim əbəlfəzimiz var, bizim qeyrətimiz var, bizim mənəviyyatımız var. Bunlar şuar deyil, bunlar pafos deyil, bunlar real nəticə vermiş artıq, praktikada özünü təsdiq eləmiş bir. Bizim qələbəmizin əsas səbəblərindən biri Allaha inanmamız idi, başlıca səbəbi bu idi. Haqq olmağımız, Allaha sığınmağımız və mənəviyyatla düşmənlə mübarizəyə girməyimiz, mənəvi baxımdan onu üstələməyimiz. Bu bir mənalı şəkildə belədir. Hər bir müstəvidə güclü olmaq, təsirlərdən qorunma vasitələridir. Həm mənəvi, həm elmi cəhətdən. Bir duada mən bu duanı təfsir eləmişəm, xatırlayıram. İlahi, həbli kemaləl inqita iləyk. İlahi, mənə hər şeydən qopub sənə birləşməyin kamilliyini yaşat, nəsib et. Hər şeydən ayrılmaq, qopmaq. Güclü insanlar ona görə də öz üzərində işləməli və hər bir onun öz bağlılıqlarını kəsməlidir. Tohid yolu əvvəl qopmadır, sonra birləşmədir. Hər şeydən qopub birləşə bilərsən, qopmadan birləşmə mümkün deyil. İnsan ki, hər şeydən qopdu, ondan sonra elə bir feyz aləminə daxil olur, elə məst şəkildə yaşayır ki, onun həyatının ləzzətini heç cür təsəvvür eləmək mümkün deyil. Bütün bağlılıqlar hərəsi öz həddində bizə qəm verir. Bizim bu streslərimiz, acılıqlarımız, bütün bu narahatlıqlarımız bağlılıqlarımızın nəticəsidir. Qorunmaq üçün bağlılıqları kəsirsən və bağlılıqları kəsmiş insan
fani şeylere bağlılıqdan kopan insanın hayatının nizamı güzel olur, hayatının keyfiyyeti artır. Ey hoş olmazdı ki bilmez, gəm alem neymiş? Ne çeker alem için gəm ne bilər gəm neymiş? Füzulünün misrasıdır. Ey hoş olmazdı ki bilmez, gəm alem neymiş? Hoş o məst adamların halına ki, gəm nədir bilmirlər. Bu din məntiqidir. Niyə görə? Çünki gəm gətirən amillərdən qopublar. Gəm insanı zəiflədir, aziz duruma salır. Gəmli insan təsirlərə məruz qalır. Çünki gücdən düşüb. Gəmdən qopmaq üçün, həmşəli qopmaq üçün inqita, yəni o qırılma tələb olunur. Bağlılıqları kəsmək tələb olunur. Bu qədər ki, təkid edirlər, namazları vaxtında qılın, namazları vaxtında qılın. Gedirsən alimin yanına, arifin yanına, deyirsən mənə tövsiyə elə, neyiniyim? Heç nə sadə bir şeydir, deyir, namazlarını vaxtında qıl. Adamlar var, deyir ki, bunu bilirik, deyir, mən gəlmişdim, bir söz deyəsən mənə. Namazlarını vaxtında qıl, oturub araşdıranda görürsən ki, namazı vaxtında qılmaq üçün nə qədər həvai nəfslə sən mübarizə aparmalısan. Sən bir proqram töksən ki, vaxtında azan vaxtı durub namaz qılasan, yuxuvu tənzimləməlisən, yeməyi tənzimləməlisən, içməyi tənzimləməlisən. Keçmişdə mən danışmışam, hər bir namaz azanı bizi hansısa bir bağlılıqdan qoparır. Ona görə deyir vaxtında qıl ki, sən hal-hazırda hansısa könül bağladığın bir işlə məşğulsan, azan gəlirsən, qalxırsan, işivi yarımçıq qoyursan, eyni zamanda qəlbindən qopardırsan onu. Qayçılama prosesidir. O bağlılıqları kəsmə prosesidir namazın əvvəl vaxtı, azan vaxtında qılınması. İnsanı mənəvi baxımdan yüzləndirir. Çünki insan azad olmalıdır, azad insan olmalıdır. Allaha qovuşana qədər azadlığını qorumalıdır. Bizim dindarlığımız nədir? 5-10 dənə ata-anamızdan aldığımız, tərbiyədən aldığımız irsi müsbət xüsusiyyətlər. Elə 5 ildə, 10 ildə bizdə var, indiyəcən də davam edir. Nə yaratmışsan, səndən nə yox idi, o indi hal-hazırda var. Hansı mənfi xüsusiyyət var idi, hal-hazırda yoxdur. İnanın, bəzən bir ömür ərzində bir dənə də yeni bir müsbət xüsusiyyət özümüzdə formalaşdırmırıq. Şücayət fəzilət deyil, təqva fəzilətdir. Adam var, ata-anadan şücayətlidir, bəzən şücayəti səbəbindən cəhənnəmə gedir. Elə ancaq deyir, cihad, cihad, cihad. Ona görə ki, zatən, belə deyə də, genetik olaraq davakardır. Adını, dini ad qoyur sadəcə xüsusiyyətinin üzərinə. Adam var, sülh sevərdi, elə ailədə bir ailələr var, ham, heç kəsin səsi çıxmır, sülhü ilə danışırlar. Bu da bu ailədə böyüyüb, indi sülhdən danışır. Bir başqası gözünü açıb görüb ki, atası ilə əli cibindədir, hamıya əl tutur, sadəcə ata-anadan irs alıb səxavət xüsusiyyətini, indi heç baxmır. Elə kim gəldi əlini atır cibinə ona kömək eləməyə və hesab edir ki, yaxşı adamdır. Mən demirəm bunlar olmasın, bunlar yaxşıdır, amma təqva lazımdır. Təqva nədir? Təqva mübarizə ilə əldə edilmiş xüsusiyyətə deyilir. Məndə yox idi, özümlə mübarizə apardım, yaratdım. Bu mühümdür. İ'diluhu və əqrabu lit-təqva. Ədalətli olun ki, bu təqvaya daha yaxındır. Ədalət öz-özlüyündə fəzilət deyil. Ədalət, ədalət qışqırıb Peyğəmbərə də dedi bir nəfər, ey ədil, ey ədil, Peyğəmbər əmanətləri, qənimətləri bölürdü, ədalətli ol Peyğəmbərə deyirdi. Ədalətin beləsi də var ki, Peyğəmbərə ədalətli olmağı tövsiyə edir. Təqva nədir? Təqva odur ki, insan istəmədən bir işi görür, istəyib bir işi tərk edir, mübarizə aparır özü ilə. Zübeyir həmən şücayətli adamlardan biriydi. Xanım Fatimə Zəhranın evinə hücum olanda, mən bunu sizə demişəm keçmişdə, bir nəfər cəmi səhabə əlini qılınca apardı, qılıncla onlara hücum elədi, Həzrəti Əlini qorumaq üçün, o da Zübeyir idi. Şücayəti var idi, amma təqvası yox idi. Təqvasızlığı onunla, bununla nəticələnir ki, Həzrət Əli ilə müharibəyə gedir. Və Həzrət Əli ilə
karşı karşıya dayanır. Ama karşılığında bir misal da size demişim, o da Miqdaddır. Deyir ki, Hazreti Ali'ni aparanda məscidə çok təsirli bir səhnədir, heç nə yoxdur, söz yoxdur o səhnədə. Deyir, əlini koymuşdu qılıncın üzerine, Hazreti Ali'nin yanıyla hərəkət edirdi, gözünü Hazreti Ali'nin gözünə dikmişdi ki, bir dənə işarə ilə, yəni sən nə deyirsən? Bir var elə mən şücayətliyəm, qılınc çəkirəm, kimə gəldi hücum edirəm, bir də var ki, azad adamın şücayəti. Adam azad olmalıdır ki, mütü ola bilsin. İmama mütülüyü, Allaha mütülüyü azad adamların işidir. Azad olmayan adam mütü ola bilmir. Çünkü içinde müxtəlif asıllıqlar baş kaldırır. Kərbəlada İmam Hüseyn sahabelerine ne dedi? Ey azad kişilerin oğlu. Ey azad kişiler ve azad kişilerin oğlanları, evlatları. Onların üstünlüğü azadlıqlarındaydı. İtayetlerinin değeri ondaydı. Hürrün yanına gelirdi. Entel hur keme. Sən mətke ummuke hurren. Sən azadsan, anan sənə yaxşı ad koyub, düz ad koyub. Məqsəd nə idi? Məqsəd odur ki, hür mübarizə apardı özü ilə və özündən azad ola bildi. Özünə yox deyə bildi. Sözümü bitirirəm. İmam Rıza'dan keçmişdə bir hədis demişəm. Deyir, bəzi adamların günah elə, bəzi adamlar var ki, günah eləmir, günah eləməməyinə baxma, aldatmasın səni. Bəlkə də adət səbəbindəndir. Yəni bəzi günahlar heç onu cəlb eləmir. Çəkmir onu. Adam var ki, günahların bəzisi onu çəkmir. O demək deyil, hər günah eləməyən yaxşı adamdır. Ondan sonra imamın hədisinə baxın, deyir ki, insanların günah eləməməyinə baxmayın, bəlkə ağılları yoxdur günah eləmirlər. Demir ki, günah eləmək üçün ağıllar günah eləyər, yox. Günah eləmək üçün də nəsə bir bacarıq lazımdır, onlarda o yoxdur. Bir ruhani danışırdı, deyir ki, bir yerdəydi, oturmuşdum maşında, sürücü düşüb getmişdi. Birdən gördüm, bir nəfər girir maşına, açar da maşının üstünde. Gördüm, yavaşır, əlini atır xoddamağa maşını. Xoda salıb, ayıldım ki, bu oğrudur girib maşına. Deyib, iki dənə vurdum onu, qovdum, durdu, qaçdı, getdi. Deyir, o gedəndən sonra öz-özümə baxdım ki, doğrudan da bu oğru olmaq da bir stresli işdir, çətin işdir. Sonra dedim ki, yəqin, bəlkə deyil, mən ona görə oğru olmamışam ki, bu işləri bacarmıram. Şimdi əba əmmamə giymişəm, bəlkə de o oğru olmağa da bir ciyər lazımdır, ürək lazımdır. O məndə olmadığından elə bir çox günahları biz ona görə eləmirik ki, şücayətimiz çatmır. Şücayətimiz çatmır, hünərimiz çatmır. Ayətullah Behçət deyir ki, bir sürü nə qədər firon var cəmatın içində. Baxma ki, üzr istəyirəm o şey, əxlaq qiyafəsində bir meydan ver ona, meydan yoxdur. Meydan ver ona, gör necə fironluq eləyir. Hamıya ilə hər firon potensial olan adama meydan verilmir, ax ki, qırsın cəmatı. Ona görə də deyir, İnnə əkrəməkum indəllah ətqakum. Allaha yaxın olanlarınız, Allahın yanında daha əziz olanlarınız təqvalılarınızdır. Demir, ədalətlilərinizdir. Demir, səxavətlilərinizdir. Demir, şücayətlilərinizdir. Deyir, təqva ilə əldə edilən xüsusiyyət önəmlidir.